Realdasız regional rəqəmsal hökumət formalaşdırılması işlərinə başlanılıb. Bu barədə daha ətraflı Elektron Hökumət İnkişaf Mərkəzinin direktoru Fariz Cəfarov məlumat verəcək. Xoş gördük. Xoş gördük. Ümumiyyətlə bilirsiniz ki, Azərbaycanda artıq 2012-ci ildən Dövlət Agentliyi Asan Xidmət fəaliyyət göstərir və Bakı daxil olmaqla bütün regionlarda 20-yə yaxın asan xidmət mərkəzləri hal-hazırda mövcuddur və vətəndaşlara xidmət göstərir. 42 milyondan çox insana keçən dövr ərzində xidmətlər göstərilmişdir və 2018-ci ildən Elektron Hökumət İnkişafı Mərkəzi Cənab Prezidentin fərmanına yaradılmışdır. Keçən dövr ərzində Elektron Hökumət Portalı, MyGov və digər dövlət əhəmiyyətli portallar yaradılıb, vətəndaşların istifadəsinə verilibdir. Bu nəinki Azərbaycanda, Azərbaycanın hüdudundan kənarda olan insanların da xidmətlərdən istifadə eləməsi üçün yaradılmış bir imkan idi. Biz artıq region əhalisini də, regionlarda yaşayan insanları da əhatə edən yeni layihələrə start vermişik. Belə ki, yerli icra hökuməti orqanlarında göstərilən maksimum 39, minimum 25 xidmətin tam təhlili, sadələşdirilməsi, asanlaşdırılması və daha sonra isə rəqəmsallaşdırılması işlərinə artıq başlanıbdır. Layihəmiz iki hissədən ibarətdir. Birinci hissədə yerli icra hökuməti orqanları tərəfindən göstərilən xidmətlərin asan xidmət standartları əsasında formalaşdırılması. İkinci mərhələdə isə vahid nöqtədən, vahid mərkəzdən virtual formada vətəndaşlarımıza bütün icra hökumətləri orqanları tərəfindən göstərilən xidmətləri göstərməkdir. Pilot olaraq şimal, cənub və şərqi seçmişik. Ona görə də asan xidmət mərkəzlərinin olduğu regionlara xüsusilə də üstünlük vermişik və çalışmışıq ki, regionu tam olaraq əhatə edək. Ona görə Quba, Masallı və Gəncə icra hökumətləri pilot layihədə ilkin olaraq daxil edilib layihəyə və növbəti fazada isə digər icra hökumətləri də bu xidmətlərdən yararlana biləcəklər. Yəni, yaradılan portalın ana məqsədi ondan ibarətdir ki, vətəndaş bir nöqtədə bir portala daxil olmaqla bütün yerli icra hökuməti orqanlarının göstərdiyi xidmətlərini istifadə edə biləcək, təkliflərini, şikayətlərini, arzularını, rəylərini ifadə edə biləcək, müraciətlər yazıla biləcək müraciətlərə, vətəndaş qəbulu ilə bağlı müraciət edə biləcək. Eyni zamanda yerli icra hökuməti orqanları tərəfindən göstərilən xidmətlərlə bağlı öz təkliflərini bildirə biləcəklər. Bu, yalnız vətəndaşların işini rahatlaşdırmayacaq. Eyni zamanda yerli icra hökuməti orqanlarının da öz işlərində səmərəliyin artırılmasına, optimallaşmaya və data əsaslı qərar verməyə gətirib çıxaracaq ki, bu da çevik nəticələr əldə etməyə imkan verəcəkdir. Və bu ilin sonuna qədər qeyd etdiyimiz portal vətəndaşların istifadəsinə veriləcəkdir. Və biz çalışırıq ki, bu günləri vətəndaşların istifadə etdiyi sosial şəbəkədə olan ən rahat funksionallıqları məhz bu portallarda da vətəndaşların istifadəsinə çatdıraq. Belə ki, Facebookda, Instagramda, WhatsAppda və digər sosial şəbəkələrdə vətəndaşlar çox rahat, bir klik qədər asan olan xidmətlərdən istifadə edirlər və oradakı rənglər, funksionallıqlar, rahatlıq və s. də biz bu portalda yaratmışıq. Amma bununla yanaşı qeyd edə bilərəm ki, bu günləri Cənab Prezidentin apardığı siyasətin nəticəsi olaraq biz çox böyük portallar yaradıb və istifadəyə vermişik. MyGov portalını qeyd edə bilərəm ki, hal-hazırda 710-dan çox rəqəmsal xidmətlər vətəndaşların istifadəsindədir. Hansı regionda və yaxud hansı şəhərdə olmasından asılı olmayaraq, hər bir vətəndaşımız bu xidmətlərdən yararlana bilərlər. Hətta elektron formada avtomobillərin idarə olması ilə bağlı deməli, etibarnamə verə bilərlər, övladları dünyaya gəlibsə onun qeydiyyatını apara bilərlər və s. tipli xidmətlərdən yararlana bilərlər. Eyni zamanda qeyd edeyim ki, bizim layihələrimiz əsasən 3 ana istiqamətdə cəmlənir. Birinci istiqamət odur ki, dövlət qurumları üçün gördüyümüz layihələr, yəni dövlət qurumları arasında informasiya sistemlərinin inteqrasiyası, əlaqələndirilməsi, informasiyaların təmizlənməsi və güncəllənməsi birinci hədəfimizdir. İkinci hədəf özəl sektor üçün xidmətlərin göstərilməsidir. Belə ki, vətəndaşlar banklara müraciət etdikləri zaman asan finans layihəsi çərçivəsində artıq onlar heç bir sənəd təqdim etmədən banklarda hesab açdıra bilər, kreditə müraciət edə bilərlər. İkinci xəttimiz budur. Üçüncü xətt isə vətəndaşlar üçün portallar vasitəsilə dövlət xidmətlərinin göstərməsidir ki, bunu da qeyd etdiyim kimi MyGov, EGov portalı, asan ödəniş portalı, elektron lisenziya, elektron satın alma portalı və digər portalları göstərmək olar ki, bu günləri elektron sosial portalı, Vergilər Naziri tərəfindən göstərilən, Dövlət Vergi Xidməti tərəfindən göstərilən xidmətlərlə bağlı portalları misal göstərmək olar və gələcəkdə
bizim hədəfimizdədir ki, yaratdığımız xidmətləri eyni zamanda region əhalisinə tam çatdırmaq üçün müxtəlif təlimlər keçək. Çünki xidməti yaratmaq birinci addımdır. Onlardan istifadə etmək və insanlarda rahatlıq yaratmaq isə bizim ən ana xəttimizdir və asan xidmətdə də qeyd olunduğu kimi sloganımız xalqa xidmətdir. Maksimum şəkildə, daha rahat və asan şəkildə xalqımıza bütün xidmətləri çatdırmağa və bu istiqamətdə çalışmağa bütün səylərimizi daim birləşdirəcəyik. Teşekkür ederim. Yüksek seviyede. Bir nefese daha istedim.